qapıda nal asmaq nə dərəcədə düzdür və tarixi hardan qaynaqlanır? Qapıdan nal asmaq İbn Ziyada sadiqliğin demək olar ki bir ifadəsidir. Necə sadiqliğin bir ifadəsidir? Hicrətin 61-ci ilində Kərbəlada şühədalar şəhid olandan sonra İmam Hüseyn əleyhissalam əmri biməruf elədi. Şəhadətə yetişdilər. Şəhadətə yetişəndən sonra İbn Səd əmr verdi, şəhidlərin başlarını bədənlərindən ayırsınlar. Şəhidlərin ki başların bədənlərindən ayırdılar, onları nizələrə saldılar başları. Bədənlər qaldı. İbn Səd əmr verdi ki, nəşlərin, bədənlərin üstündən at çapılsın. At çapanlar atların nalını öz evlərinin qapılarına vırsınlar. O İbn Ziyada sadiqliğin nişanəsidir. İbn Ziyad o kəslərə mükafat verəcək. İndi o kəslər ki Kərbəla şəhidlərinin üstündən, nəşlərinin, başsız bədənlərin üstündən ki at çapdılar, onlar öz atlarının nalın öz evlərinin qapılarına vırdılar və fəxr kimi ki bunlar İbn Ziyadın demək sadiq əskərləridirlər. Bu tarix o zamandan var.